Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda Dahi Şahidə, tanınmış həkim evində öldürüldü. Yenilənib avqustun 27-də saat 09 radələrində Zaqatala rayonunda 1946-cı il təvəllüdlü Tariyel Əhmədovun odlu silahdan açılan atəşlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Bu barədə Bakupost AS, ADİ-nin mətbuat xidmətinin regional qrupundan bildirilib. Əməli törətməkdə şübhəli bilinən 1960-cı il təvəllüdlü Həsən Davudov daha sonra həmin ov tüfəngi ilə özünü öldürüb. Araşdırma aparılır. Tariyel Əhmədovun Zaqatalada tanınmış həkim olduğu bir neçə il əvvəl təqaüdə çıxdığı bildirilir. Məlumata görə hadisə onun qızının evində baş verib.